Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda aparılan köklü siyasi islahatların nəticəsi olaraq həyata keçirilən iktidar-müxalifət dialoqu çərçivəsində Prezident Administrasiyasında Milli Cəbhə partiyasının sədri, Milli Məclisin deputatı Razi Nurullayevlə növbəti görüş keçirilib. Görüşdə Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalətvəliyevlə Milli Cəfpə Partiyasının sədri Razi Nurullayev ölkəmizdə siyasi pluralizmin, fikir azadlığının təmin olunması, bu məqsədlə ictimai iştirakçılığın geniş miqyaslı tətbiqi və digər önəmli məsələlərlə bağlı görülən qanunvericilik və institusional tədbirlər çərçivəsində çoxpartiyalı sistemin inkişafına dövlət dəstəyini müzakirə ediblər. Xatırladaq ki, 6-cı çağırış Azərbaycan Respublikası Milli Məclisinin ilk iclasında çıxış edən prezident İlham Əliyev bildirmişdi ki, Azərbaycanın yeni siyasi konfiqurasiyası formalaşır. Stat hesab edirəm ki, qanunvericilik sahəsində də siyasi sistemin təkmilləşdirilməsi üçün Milli Məclis tərəfindən lazımi addımlar atılacaq və Azərbaycanda çoxpartiyalı sistem daha da möhkəm əsaslar üzərində qurulacaq. Statın sonu.